Vallahi belə deyək də, heç bir işdə elə ki, təmiz, yəni 100%-lıq nəsə bir şey yoxdur da. Deyim ki, o insan özünü 100% təmiz işini yerinə yetirir, yox. Belə də yarbayarı, 50-50-yə. Heç ona mən deyək ki, inanmamışam. Təmiz işləmirəm. Əgər onlara bir vəzifə və səlahiyyəti verilirsə, o demək deyil ki, o oturmalıdır, oturduğu iş vəzifə kreslosunu istifadə etməlidir və büdcə ilə əlaqədar olaraq büdcəni söküb belə də yeməlidir. İndiki məmurlar hala köpək olun pulu, pulu görə deyir ki, can dör vermi puldur. Həyatdə mən heç kimi inanmıram. Heç kimi. Heç balama da inanmıram. Gərək o inanılmış bir adam olsun ki, o tanısın da ki, buna inanmaq olar, yoxsa olmaz. Ondan sonra bunu işə qəbul eləsin. Yoxsa hər yetirən götürülür işə, bacarıqsız, təcrübəsiz.